kabul elədi, şəhid kimi kabul elədi. Prezidentimiz, xahiş edirəm, bizi bu anaları yollardan yığışdırın. Bizim balalarımız da yəni hərbidə olub, evdə vəfat eləməyib. Onlar da hərbidə yəni qulluq ediblər. Bütün analarımız, elə bir ananın övladı yoxdur ki, gəlib evdə vəfat eləsin. Bütün anaların övladları hərbidə olub, hərbidə xidmət edib. Mənim övladım 44 gün müharibədə iştirak edib. Müharibədən 2 gün sonra mənim uşağımı qətlə yetiriblər. %100 mən buna adım kimi əminəm. Ona görə əminəm ki, uşağımı salıblar rabitə maşınında. Rabitə maşınında kamera olur, kameraları söndürüblər. Balamın paltarlarını yandırıblar. Elə bir dəlil sübut yoxdur ki, bütün əşyaları yandırıblar. Hamısını sonradakı yoldaşım orada olub, çünki ad əməyə gedib. Bir gün 5 saatdan sonra mənim uşağıma xəbər ediblər. Mən sizə bir sual verim. Buyur. Necə oluyor? Ümumiyyətlə ona hansı belə deyək ki, güllə yarası ilə ölüb ya necə ölüb? Bir dənə bunu deyim. Yəni salıblar maşına. Maşında tək atışa qoyublar. Tək atışda deyir heç vaxt olmamalıdır. O tibb xidməti rəisi olub. Sənkət deyirlər, rabitə maşınına salıblar. Tək atışa qoyublar və tək atışda uşağını qətlə yetiriblər. Çənə altından dayayıblar. Uşağımı öldürüblər. Üstünə də ad qoyublar ki, intihardır. Yəni mənim uşağım axı həkim olub. Onda heç bir silah olmayıb. Silah olmayan yerdə bax məndə silah yoxdur. Mən hardan silah tapıb özümü vura bilərəm? Yəni mənim uşağım silah olmayan. Bundan əlavə ən böyük dərd bilirsiniz nədir? Silahı olan məsuliyyətə cəlb olunmur. İndiyə qədər bir nəfər də tutulmayıb. Bu məsələyə baxılmır. Bu məsələ qapadılıb. Niyə qapadılıb? İz olub. Silahın, xeyr, silah yəsin, silahın içində heç bir iz olmayıb, heç bir iz olmayıb. Heç bir dəlilləri, sübutları yoxdur. Sadəcə necə öldürüblər? Hələ deyilənlərə görə həmin onların o öldürülmə anının öldürülməsinin deyir şəkilləri olmalıdır, videoları olmalıdır. Onları bizə təqdim eləməlidirlər. Tələb etmişik. Tələb etmişik, heç birini təqdim eləmirlər. Təqdim eləyə bilmirlər. Yəni, bax, bizə iki qat zərbədir. Möhtərəm prezidentimiz, biz vətəndaşıq, siz də bizim başçımızsınız. Adamın bir dərdi olanda ailə başçısına müraciət eləyər. Siz də bizim başçımızsınız. Onunla bağlı məhkəmə olub da yəqin. Bəli, məhkəmə olub. Vəsadətlər vermişsiniz ki, bəli, həmin o izlər falan. Bəli, vəsadət vermişik və bütün hamısını tələb eləmişik. Hamısı deyir ki, intihardır. Axı deyirik ki, axı bunda silah olmayıb. Hardan gətirdi yox, silaha? Yox, həmin vəsadətlər təmin olunub. Təmin olunmur. Hansı məhkəmədə olub? Hansı rayon məhkəməsində? Gəncə məhkəməsində olub. Sonra Gəncə apellyasiya məhkəməsində olub. Ondan sonra biz Avropa məhkəməsinə müraciət eləmişik. Nə vaxt olub? Nə vaxt? 2015-də. Murovda 1 metrə qarın içində qulluq edib mənim oğlum. Kef eləmirdi ki, başqa yerlərdə ölməyib ki. Mən orduya vermişəm, ordudan tələb edirəm mən də. Dövlətdən tələb edirəm ki, mənim də oğlumun şəhidliyini versinlər. Oğlum tək oğlu idi, ali savadlı oğlan idi. Başqa mən, oğlum da yox mənim. Oğlumun hansı şəraitdə ölməsi vardı məlumat verirlərsə? Oğlumu mah ilə öldürüb ki. Dağdan gətirəndə, düşürdük dağdan gətirək. Bir gündən sonra bacısını toy alacaqdı. Dağdan düşürdəndə yolda öldürüb ki. Bizə gəldi, restoranda oturduqlar ki, gördüklər ki, toy tutarandan sonra bizə xəbəri verirlər ki, oğlumuz öldürdük. Biz də yola baxadıq, qalmışıq ki, oğlumuzun gəlirdi, bir hora gəlirdi. Gözlərimizi yoldadır. Sizin? Mən də Zeynalova Könül şəhid əzamanım var deyiləyəm. Mən də uşağım 39 günü qalmış öz hərbi hissəsində təkdiyi növbəti karolda vurulub. Özü də ki, mənim uşağımı hətta qardaşımla atası da gedəndə
nə bilim, valla, bilmirəm ki, buna özbaşınlıq deyək, ad qoya bilmirəm. Amma onu bilirəm ki, yəni mənim uşağımın işində əli olanlar çoxdur. Onu mən heç cürə deyə bilmərəm. Hətta ora gedəndə mənim uşağımın işinə görə ki, baxaq görə, yəni necə hadisə, necə baş verib, orada otları bitib, hətta kameraları söndürüblər. Onun çəkdiyi, qol çəkdiyi jurnalı belə tapıb gətirib verə bilmirmişlər mənim oğlumla, qardaşımla. Mənim uşağım vurulub, hamı bir, hamının valideynləri kimi, bir ana kimi, balalarımızın statusunu istəyirik, adını istəyirik, yorulmuşuq, ürəyimiz yanıb, dağlanıb, otlanıb. 18 yaşında saxladım, 18 il saxladım evimdə, 18 il mənim balamı heç nə olmadı. Hərbi xidmətə yola saldım. Başqa yerə yola salmamışıq ki, hərbi xidmətə yola salmışdıq. Dövlətimizdən, başçımızdan, Ali Baş Komandamızdan uşaqlarımızın statusunu istəyirik, adını istəyirik. Yəni bizim uşaqlarımızı, yəni ki, günü qalan əskər özün vurar, özünə qəsd eləyər. 2016-da hadisə baş verib, mayın 21-də 2 gün qalmış balamla danışmışam. Hətta 3 gün onlayn olub telefonu. Biz yazırıq, cavab verən yoxdur. Bir gün qalmış danışmışıq, 39 günü qalmış gələcəkdi. Haradasa Karolda təhvil verməyə gələndə, silah-sursat yerində Karolda xidmət eləyirdi. Elə bir haradasa 3-15 dəqiqə qalmış uşağım vurulub. Yer dəyişməyə gəlirmiş uşaq. 3-15 dəqiqə qalmış mənim uşağımı vurublar. Sizin... Başqa nə deyək? Burada neçə saat durdunuz? Valla neçə saat dursaq da heç bir cavab verən olmadı. Bütün adiyyatı qurumlara biz hamısından keçmişik. Heç kim bizə cavab vermir. Biz analara cavab verən yoxdur. Biz ancaq Ali Baş Komandanımızdan, biz prezidentimizdən, biz balalarımızın haqqın statusunu istəyirik. Bizim balalarımızın statusu verilməlidir. Biz balalarımızı oynamağa göndərməmişik, biz balalarımızı başqa yerə göndərməmişik, hərbi xidmətə yollamışıq. Gətirsinlər, bizim balalarımızı verə bilməyəcəklər, bizim balalarımız gedib, əlimizdən çıxıb. Gətirsinlər, onlara layiq olan adlarını versinlər. Başqa nə deyim? Ay baş uza dönüm, ürəyi yanan analar nə deyə bilər? Balalarımız gedib, 19 yaşında bala verən ana necə olmalıdır? Hansı istiqamətdir? Karolda hərbi rayon Qazax rayonu 707. En saylı hərbi. Necə şəraitdir? Uşağım silah təhvil verməyə gələndə elə bir Karolda gəlib təhvil vermək istəyəndə hardasa 3-15 dəqiqə qalmış yer dəyişimi olurdu. Yəni növbət hissədə. Onunla bağlı məhkəmə yekunlaşırmı? Yekun qərarı. İki dəfə məhkəmə olub. Belə bir demiyorsun ki, elə bir dəfə. Onu da ləğv eləyiblər. Deyiblər ki, bu işə düzgün baxılmayıb, təzdənlə baxılsın. Baxılsa da heç bir, yəni, xeyir olmayıb. Hansı rayonda da keçirilir? Hərbi. Daha hansı analar var burada? Danışın. Özünüzü təqdim edin. Zeynalova Könül, Zeynalov Əzzamanın anasıyam. 39 günü qalmışdı balamın gəlməyə, heç nə. Arzularımızı heç elədilər, qoydular. Balalarımızı aldılar əlimizdən. Nə qədər desək də yenə, əbilim, qutarmır, sözümüz qutarmır. Amma baxan yoxdur, bu işə baxsınlar. Biz də deyək ki, balalarımızın işinə baxan var. Biz gəlmişik, valla gəlirik, keçən səfər də gəlmişik, neçə dəfələrlə gəlmişik, saatlarla dayanmışıq. Heç biri çıxıb bizə bir söz deyən yoxdur. Heç kim sizə bir söz deyir. Valla görməməzliyə qoyurlar, eşitməməzliyə qoyurlar. Bilmirəm. Manqa komandiri atışdı uşağı, adına da intihar qoyurlar. Döyüşmüş, medal qazanmış oğul, 15 ayın əsgəri. Danışdığı günü də posta uşağını vururlar, özdə dedilər intihar edilir. Hansı bölgədə olub sizin uşaq? Laçın 157. Oğlunuzun intihar etmədiyim, cinayətə qurban getdiyindən necə əmin ola bilirsiniz? Çünki iki dənə gülləsi var. Biri çənəsinin, biri alnından.
ya posta vurublar, gizlədirlər, özlər də elə vurub göndəriblər, ya da ki, komandir atıbdır. Amma böyük ehtimalla komandir atıbdır, çünki o maxetinə silah çəkmişdir. Hadisə nə vaxt olub? 2022-ci ilin iyulun 5-i günü. Daha əvvəl kimlər qəbul edibsə, nə deyiblər, tələbiniz nə olur? Hər yana getmişik, elə yalandan işə baxıblar, qaytarıblar ki, hə, buna status düşmür, intihardır, heç məhkəmə zadda eləmirlər, yalandan çağırırlar, gətirirlər, hə, gedin, indi ayrı birini gətirirlər, heç bir şey. Nə işə baxan var, nə məhkəmə eləyən var, nə uşağımızın adını verən var. Heç nə, bax, bizdə tələbimiz budur ki, uşağımızın haqqını istəyirik. Bilirik ki, bizim uşaqlarımızı öldürürük.